Şamaxı mədəni, iqtisadi, intellektual mərkəzlərdən biridir. Burada hələ qədim dövrlərdə ipəkçilik yüksək səviyyədə inkişaf etmişdir. Tarixi mənbələrdən məlum olur ki, 100 illər boyu Şirvanda, xüsusən də Şamaxıda yerli əhalinin ənənəvi sənəti olmuş ipəkçilik yüksək səviyyədə inkişaf etmişdir. 1293-cü ildə Azərbaycanda olmuş Venesiyalı səyyah Marco Polo Şirvanla əlaqədar xatirələrində yazırdı. Burada şəhər və qalalar olduqca çoxdur, çoxlu ipək var. Burada olan ipək və zərxara parçalarını dünyanın heç bir yerində görməzsən. Şamaxıda türbəcür ipək parçaları qanovuz, kəlağayı, mov, darayı, cicim və s. toxunurdu. Toxunan parçalar nəinki davamlı, uzunömürlü və gözəl idi. Hətta digər regionlarda toxunan parçalardan fərqli olaraq, özünün ornamental baxımından zənginliyi ilə naxışlanması ilə seçilirdi. Təsadüfi deyil ki, orta əsrlərdə Şamaxıda hazırlanmış ipək məmulatları Azərbaycanın sərhədlərini aşaraq Hindistan, Fransa, İtaliya, Rusiya, İngiltərə, Yaxın Şərq, Orta Asiya və digər məmləkətlərdə məşhur olmuşdu. Şamaxı və Baskal sənətkarları tərəfindən toxunan kəlağaylar qadının yaşına, ustanın zövqünə, cəmiyyətdə el arasında qəbul olunmuş qayda-qanunlara uyğun təbii rənglərlə boyanırdı. Heyratı, gülbəndi, şamaxı yezidi, əlvan yaxud təmkinli, soğanı, qara və ya ürək açan qızılı kəlağaylar, rəngli çadra və çarşaflar müvafiq hadisə və səbəbə uyğun istifadə olunurdu. Bugünümüzə qədər gəlib çatmış, hal-hazırda Şamaxı Tarix Diyarşünaslıq Müzeyinin ekspozisiya zalında orta əsrlərə aid kəlağayı qəlibi, 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərinə aid olan kəlağaylar nümayiş olunur.